Bəli, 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 bəli. Gördüyünüz kimi avtomobilimiz artıq hazır. Bu da bizim lipimiz. Maşınımızı götürdük Prime Tuning'dən. Birbaşa gəldik The Cartel'ə. İçəri bildiyin salafan maşındır da elə bil. Yenisini maraqlandım. Bakıda 220 manat idi. Təzə problemimiz çıxıb, millət, onu da qeyd eləyim. Patpres çartlayıb. Buradan gedir çıxır beləsinə. Gözləyirəm, bilmirəm hələ, görüm nəticəni paylaşacağam. Pribora da hələ də öyrəşə bilməmişəm. Hələ də ortadakı elektronlu sürətə baxıram ya da head-updakı sürətə baxıram. Elə yavaş-yavaş öyrəşərik.